Alma. Kalorisi 52 kilokalori. Protein miqdarı 0,3 qram. Karbohidrat miqdarı 14 qram. Bağırsaq fəaliyyətlərini nizamlayır, həzmi azanlaşdırır və qəbizliyi önləyir. Böyrəkləri təmizləyir və böyrək daşlarını salmağa köməkçi olur. Bədənə qüvvət verir, yorğunluğu aradan qaldırır. Banan. Kalorisi 88 kilokalori. Protein miqdarı 1,1 qram. Karbohidrat miqdarı 23 qram. Yığılmış artıq mayenin çıxarılmasına fəal kömək edir. Şişlərdən əziyyət çəkən insanlar üçün banan xeyirlidir. Armud. Kalorisi 57 kilokalori. Protein 0,4 qram. Karbohidrat 15 qram. Həzm sistemini qüvvətləndirir. Susuzluğu yatırır. Hamiləlik dövründəki qusmalara, oynaq problemlərin köməkçidir. Zehni gücləndirmək üçün də yaxşı qida hesab olunur.